Energetika Naziri Pərviz Şahbazov Yunanistanda Azərbaycan təbii qazını Bolqarıstana nəql edəcək. Yunanistan-Bolqarıstan birləşdirici qaz xəttinin açılış mərasimində iştirak edib. Nazir Yunanistan və Bolqarıstanın hökumət başçılarının da iştirak etdiyi mərasimdə Yunanistan-Bolqarıstan birləşdirici xəttinin reallaşmasını, TAP-ın inkişafında mühüm bir mərhələnin başlanğıcı, Cənub qaz dəhlizinin yeni qollarda şaxələndirilməsinin göstəricisi kimi dəyərləndirib. Bildirib ki, bu layihə Bolqarıstanın ümumiyyən Cənub-Şərqi Avropanın şaxələndirilmiş enerji təchizatında istehlakçıların sərfəli və təmiz enerjiyə çıxışında strateji əhəmiyyətli hadisədir. Azərbaycan, Bolqarıstan, Yunanistan da daxil olmaqla Avropa ölkələri üçün şaxələndirilmiş qaz təchizatının sabit və strateji mənbəyi, həm də etibarlı tərəfdaşdır. Bir ildən artıq müddətdə Avropaya 13,5 milyard kubmetr qaz tədarük olunub. Bunun 1,4 milyard kubmetri Yunanistanın, 440 milyon kubmetri isə Bolqarıstanın payına düşüb. Bolqarıstana ilk 6 ayda 160 milyon kubmetr olan qaz ixracının ilin sonuna 600 milyon kubmetrə çatacağı planlaşdırılır. İyulun 1-dən Bolqarıstana tam həcmdə gündəlik 2,6 milyon kubmetr qaz ixrac edilir ki, bu da gündəlik tədarükdə 1,7 milyon kubmetr artım deməkdir.